Hazır alınma şirniyatlardan daha sərfəli və gözəlgör çörçəmə sahib olan zolaqlı şirniyatımız. Bunun üçün bizə nə lazımdır? 3 ədəd yumurta ağı və sarısı bir yerdə, bir paket vanil və bir paket qabartbo tozu mən öncədən əlavə elədim, amma siz unla birlikdə də əlavə edə bilərsiniz. Mənim yadımdan çıxmasın deyə öncədən əlavə elədim və bir stəcan şəkər tozu. Həmin şəkər tozunu bunlarla yaxşı-yaxşı çırpırıq əlditmək lazımdır çəşəkər tozu yumurtada tamamilə həll olsun. Şəkər tozu həll olduqdan sonra 1 stəkan duru yağ əlavə edirik. Duru yağın markası fərq eləmir, hansı marka olur olsun. 1 stəkan duru yağ kifayət edir. Məndə stəkan xrustal stəkanla ölçüləri götürmüşəm, yəni onu nəzərə alarsınız. Duru yağ əlavə etdikdən sonra yenidən qarışdırmaq lazımdır və qarışdırdıqdan sonra Üç stəkan ələdiyimiz unu həmin bu qarışıma tökürük. Və istəyən unu 2 dəfə də əldiyib əlavə eləyə bilər. Elə olanda şirniyyatlar daha yaxşı qabarır və puf-puf olur. Əgər vaxtınız yoxdursa, bir dəfə də ələmək kifayət edir. Və onu yumuşaq xəmir halında yoğururuq əlimizlə. Onu yoğurub bitirdikdən sonra sobanı 180 dərəcədə alt üst rejimdə qızdırırıq. Sobaq qızana kimi biz bu hazırladığımız xəmiri 2 hissəyə bölürük siz istəsiz daha çox hissələrə bölüb başqa qida boyalarından da istifadə edə bilərsiniz ona fərqli rənglər verməklə amma mən kakodan istifadə etdim elə daha mənə görə gözəldi həmin 2 hissə böldüyümüz xəmirlərin bir hissəsini adi halda saxladım amma digər hissəsinə isə 1 yemək qaşığı kakao əlavə etdim 1 yemək qaşığı kifayət edir Kakoo-nu əlavə etdikdən sonra yenidən həmin xəmiri yoğururam ki, kakoo həmin xəmirin hər tərəfinə bərabər şəkildə yayılsın. Və ondan sonra bunlardan hər ikisindən, yəni adi xəmirdən və kakoo-lu xəmirdən balaca toplar əlimdə yumrulldıram. Amma siz istəsiz başqa fiqurda düzəldə bilərsiniz və hətta ki ağ adi xəmiri yayıb üzərinə kakaollu xəmirdən də naxışlar verə bilərsiz. Fərqi yoxdur. Sövqüsə görə onun formasını düzəldə bilərsiniz. Yəni hər halda o daha gözəl görkəmə sahib olur. Və mən belə yumru yumruladığım xəmirlərdən 2 bərabər hissə, yəni 2 adi xəmir və 2 kakaollu xəmirdən istifadə edib naxış da verdim. Onun formasını da sizə göstərəcəyəm və 3 kakao luq xəmir, 3 adi xəmir. Onlar necə düzmək lazımdır? 1 adi xəmir, yanında kakao luq xəmir, kakao luqunun yanında yenidən adi xəmir. Yəni ki, eyni rənglər yan-yana olmasın. Fərqli-fərqli eləyin. Mən əvvəlcə əlçə ilə əlimdə yumruladım, forma vermək istədim. Çünki bütün işi əlçə ilə gördüyüm üçün düşündüm, bunu edə bilərəm, amma ki, əlçə ilə istədiyim nəticəni əldə edə bilmədim. Siz eləsiz nə xoş sizin halınıza. Sonradan mən Gördüm ki, istədim nəticəni də elə bilmirəm deyə əlcəyə çıxartdım. Boş əllə yenidən onu yumburlayanda artıq istədim nəticəni elə əldə edə bildim. Əvvəlcə iki xəmirdən göstərəcəyəm necə olur. Sonra isə 3 adi rəngli xəmirlərdən, yəni 3 adi xəmir və 3 kakolu xəmirdən qarışımından hansı formanı əldə ediriksə onu da sizə göstərəcəyəm və hər halda bunların görkəmi gözəxşiyandı. Onu soba tavasına yağlı kağız səririk və sırayla bunları düzürük. Aralarında biraz məsafə saxlayım ki, onlar bişəndə biraz şişəbilər və bir-birinə yapışmasın deyə məsafəni saxlayın. 180 dərəcədə sobada altı rejimdə təqribən 20-25 dəqiqə ərzində bişir. Yəni bu sobanın markasına, işığın gücünə görə dəyişir. Bişdikdən sonra yumşaq və ləzzətli, həm də qozoxuya şiniyətdə əldə edir. İndidən kim hazırlayacaqsa, hamıya şolsun.